Salam əziz izləyicilər. Deməli bizdə 7 aprel 9-cu sinifə düşən testə baxırıq. Mən özüm birinci dəfə də baxıram. Dünənləri biz beynəlxalq sərgidə olduğumuza görə xəbərimiz olmayıb suallarınıza düşüb və baxaq, həll eləyək, görək həll olunur, həll olunmur. Sualların hamısı məndə birinci dəfə görürəm. Lakin qiymətləndirəyə görə əvvəlkilərindən müqayisəsi nədir? Oyuq soxuna nəzərən mənfi 3, 5 nöqtəsində simmetrik olan nöqtəni tapır. Ümumiyyətlə, simmetriya tapılanda o x oxuna nəzərən deyirsə, x qalır, hansı-hansı çəkilir, digəri yerini dəyişir. Olur mənfi 3, mənfi 5. Mənfi 3, mənfi 5, variant Y. Və sınav. Bu nasıl əhəl eləmək üçün? 2-3 saniyə dəsdir. 62. Qarşılığı sadə olan A plus 5 və B ədədlərinin əkobu 420-dir. Və A vur B üstə gəl 7B-də 450-dir. B-ni istəyirlər. Uşaqlar, qarşılıqlı sadə ədədlərinin əkobu onların hasilidir. Yəni, onda bu ilə bu qarşılıqlı sadədirsə, əkob olacaq bunların hasili. Yəni, A, B üstə gəl 5 dəfə B. Bu bərabərdir 420-yə. Bu sistem təniyə gəlir çıxdı. B-ni istəyir, alt-alta çıxsaq, 2 dənə B nəyə bərabərdir? 30-a, B bərabərdir 15-ə. B 15-dir. Görünür tələbəmiz səhv yazılmış bunu. Variant B. Keçdik. 63. 63 toplumun sualıdır. Biz bunu 50 dəfə yazmışıq. A burada, O burada, S burada, D burada, B burada. Bu 3 bucağın 3-ü də bir-birinə nədir? Bərabərdir. Ortadakı bucağın iqtam. 3-ü də bir-birinə bərabərsə, hamısı birlikdə nə qədər məni edir? 180, 180-da böldüyü 3-ə nə qədər edir? 60. 60, bu da 60. Burada biraz məntiq lazım idi, burada nəzəriyyədir, bu da nəzəriyyədir. Məntiq falan lazım idi. Keçik növbətiyə. 64. Koordinat müstəvisində kvadratın təpələri verilir. Gəlin belə eləyək də, bunun koordinat müstəvimizi çəkək. Dəqiq qoyaq da, kim haradadır? Bu biraz vaxt aparacaq, amma dəqiq yazaq. Mənfi 2, 3 bir təpədir. Mənfi 2, 3. Bir təpə 4, 3. 4, 3. Hansı təpədir? B təpəsidir. S təpəsi 4, mənfi 3-dür. İndi bizə D təpəsini istəyir. D təpəsi də aydındır ki, harbisi buralarda dayanmalıdır ki, bu kvadrat olsun. Yəni, onun koordinatı olacaq. Mənfi 2, mənfi 3. Variant C. Sual elə də çətin deyil, ancaq şəkil çəkmək biraz vaxt ala bilər. Ki, görəsən ki, söhbət nədən gelir. Və tələbə də düz yazın. Aha. 65. 2 nə çoxluq verilir? 1, 2, 3, 5, 8. 5, 8. B çoxluğu 2, 3, 4, 7, 9. Neysə bizə? Bunların birləşməsi. Birləşəndə hamısı götürüb düzüb gedirsən də. 1, 2, 3, 4, 5, 7, 8 və 9. Hansılar oldu? B bəndi. Yəni, elə bir çətin sual deyil bu. Keçdik. 66. 66-ya deyir ki, 8 saata 480 km yol gedən kater 6 saata nə qədər gedər? 8-ə gedir 480, 6-ya nə qədər gedər? Bu, elə 360 eləyir, səfələrinizdə. Var 360, var. Yəni. Ancaq ki, əziz tələbələrim, elə ilk, elə axırızdan yazaq, sonra baxarız da. İlk hissiyatıma görə birincidən biraz çətindir. Çünki orada soruşmuş ki, tək ədədləri göstər, tək ədədləri göstərlə bunun arasında məncə fərq var. Ya nöqtə düz xəttin üzərindədir, ya üzərində deyil. O fərq də var. Var fərq. Fərq var. İndi arada baxacaq. Bəlkə də sonra düzəltdilər. Bu neçə oldu bizə? 66. Keçik. 67. 2002. Sıx 1002. X. Bu 1000-dir. Yaş. Burada 1002x bərabərdir. 2002-dən 1000-i çıxırsa, elə-elə-elə-elə-elə, 1002. X bərabərdir, 1. Amma tənliyidə, amma bu tənliyi. Bu tənliyi kesin dəfə ki, tənliyidən daha asandır. Kesin dəfə də tənliyi var idi. Orada orta məxrizi getirmək. Biraz uzun idi o. Keçdik. 60. 8. Bəlkə də sonradan düzəltdilər belə ki, belə ki, bilmərdədir. Söhbətdə də gedir.
M, Y, M, F. M'in 16'dı. M'in 16'dı. M'ye 9'du. Sonra bana ver burada. Y, F 10'du. Dibden dibe 10'du. Bizden aran soruşur. N, O, F'in perimetri mi? N, O, F'in perimetri. Aha. Bunu O'du. Ha şu anda değil, kesişi bir yarıya bölünür. Kesişi bir yarıya bölünür. Bu neyi bildirir? Bura yarıya bölünürse bu 8'in 8'e bölünür. Bu 5'in 5'e bölünür. Bu bucağla bu bucağı eyni değil. Tələbə TBT əlaməti görməliydi. Tərəf bucaq tərəf əlamətini. Bir üst bucağın iki tərəfi və onlar arasında qalan bucaq, o bir üst bucağın iki tərəfi və onlar arasında qalan bucaq bərabərdirsə, bu üst bucaqlar bərabərdir. Yəni bu burası 9'dursa, bu üst bucağın da burası nədir? 9'dur. 5, 8, 9'u toplayacağına qədər edəcək 5, 8, 9, 22. 22 nə? Tələbəmiz bunu da düz yazılmış. Növbəti, kəsri ixtisar edin. Bu da oyuncaq söhbətdir. 3 vurulsun, 3 çıx x böl 4 vurulsun, x çıx 3. Bunları ixtisarlayanda burada nə qalacaq? Mənfi 1, cavab. Mənfi 4 də 3, bu oldu bizə 69. Keçdik 70-ə. Görək 70-də söhbət nədən gelir? Deməli, nə verir bizə? Kitab, dəftər və qələmdir. Onların hamısı bilikdə qiyməti 16 manatdır. Əgər hər birinin qiyməti 2 manat bağlaşsa, hər birindən bir ədəd almaq üçün nə qədər pul lazım olacaq? Uşaqlar, kitab, dəftər, qələm 16-dır. Hər biri 2-2 artdı. Ümumiyyətlə, deməli, 6 manat artdı. 16 üstə 6 gəlirik. 22, bunu da düz yazıb tərəfimiz. Yaxşı. 20-də 17. 20-də 17-ni deyir ki, faizlə ifadə edin. Nəyə edəcəyik? 100-ə vuracaq. Burada 5, nəsə elədi? 85 faiz. Keçdik. Bu oldu bizə nəsə? 71. Ümid eləmə aydındır bunlar. İki kitabın qiyməti 78 manatdır. Kitablardan biri o birindən 5 dəfə bahadır. Ucuzu tap. Biri x-dir, biri nədir? 5x-dir. İkisi biri nə qədədir? 78, 6x 78-dir. X 78-i 6-2 böləcək bizə. 13 edəcək. 13 manat. Buna da bir boş, elə də sətmə sual. Deyil, keçdik növbətiyə. Keçdik növbətiyə. 73. 2 ardıcıl tam ədədin hasili, bundan sonra gələn 2 ardıcıl tam ədədin hasilindən 34 vahid kiçikdir. Bu ədədlərin kiçiyini tap. Deməli, uşaqlar. Bizim bir ədədimiz x-dir, biri x plus 1. Deyir, bunların hasili bunlardan sonra gələn, bunlardan sonra gələn hasılardır. X plus 2, bir də x plus 3. Bunlardan sonra gələn ədədlərin hasilindən 34 vahid kiçikdir. Adı təmik. X-i x-ə vurduq, x kvadrat, x-i 1-ə vurduq, x. X-i x-ə vurduq, x kvadrat, x-i 3-ə 3x, üstə gəl 2x, üstə gəl 6, çıx 34. Bu x kvadratlar bir-birinə elədi, apardı. Bu 5x sıx nəsə elədi? 28 bərabərdir x-ə, x-ı bıraqdır. 28-i bura, 4x 28-dir, x 7-dir. Yaş, 7. Olur. Bu da keçərlidir. 74. 53-ü, bu da topuldan olan sualdır, əziz tələbələri. Bu da, yəni... Necə yazmışdım? Hə, bunu da səhv etmiş. Bu ədədlərdən deyim neçəsini tap, kiçiyini tap. Kiçiyini seydi, 7. Mən orada mən 30-40 qoymuşam. Səhv tapmışammış. Deməli, sualların biri də 7. Aha. Heç olmaz, bir baxar, görə nəsən düzün başlamak. 53-ün kvadratı çıx, 13-ün kvadratı böl, 40-ün kvadratı çıx, 26-ün kvadratı. Bunun cavabları çıxır. Eylə. Çıxmı görə? Yəni, çıxmı? Qanlı olur. Deməli, uşaqlar, yuxarı nədir? A çıx, B, A üstə gəl, B, 53 çıx, 13, 53, üstə gəl, 13. Bu nədir? 40 üstə gəl. 40 çıx, 26. 40 üstə gəl, 26. Bu, üstə gəl, 66 vur. 56, 53 çıx, 13-ə qədər edək. 40, vur, 66. Uşaqlar, bu da 66 eləyir, bu da 66-dır. 66 mövcəzə xaricə çıxardırıq. 40-dan 26 çıxdı, nə qədər qaldı onda? 14, üstə gəl, 56.
Hapishelim. Ya şunlar gitti. Ne kadar kaldı burada? 40. Burada ne kaldı? 70. Bunlar da gitti. 7'de 4 var. 7'de 4 var. Ye bende. Keşiş. 75. Menfi 2. Vur menfi 3. Üste gel. Menfi 1 üstü 7. Çık. Moduldan menfi 2. Çık 2. Bunu biz bilirik ki moduldan müsbət çıxacaq. Bu 2'den 2 çıxacaq. Burada neyse eləyəcək? 0. 0 neye vurursan vur. Bura neye getdi? 0'a. Qaldı bir dana bura. Şimdi çabırdı qaldı. Yasın. Keşli getdik. 76. A parametrinin... Aha. Bizə sağlayın. Burası belə. Burası belə. 76. A parametrinin hansı qiymətində? Mənfi A çıx 3x böl. 2 kiçiydi mənfi 1. Bunun həlləri... Mənfi 4 müsbət sonsuzluq aralığındadır. Həll buradadır. Bunu gəlin həll edək. 2-ni atırıq bura. Mənfi A çıx 3x kiçiydi mənfi 2-dən. Mənfi A-nı atırıq bura. Mənfi 3x kiçiydi. A-nı bu tərəfə atdıq müsbət A oldu. A çıx 2. X böyük düyü. A çıx 2 böl mənfi 3. Mənfiyə böləndə işarə nə edir? Dəyişir. Olur X A çıx 2 böl mənfi 3. Cavabda deyirlər ki, mənfi 4'dən müsbət sonsuz olmalı. Yəni bu misalın yerində mənfi 4 deyilmalıdır ki, olsun x böyüydü nədən? Mənfi 4'dən, cavab olsun mənfi 4'dən müsbət sonsuz. Onun yerində mənfi 4 deyilmalıdır. A çıx 2 böl mənfi 3 mənfi 4'dür, bunu bura atıram. A çıx 2 12'dir, A 14'dür. Yəni bu da narahat sualdır, 9'un seçisi biraz. 14, 14 mi yazmışsın, yoksa 14'dən böyük yazmışsın? 14'dən böyük olmalı. Yox, cavab A-nın hansı qiymətində deyim, konkret 14. 14-ün özü. 14 yazmış. 14 yazmış, hansı düz yazmış. Orada yazmış. Ne yazmış? Oraya yazmış. Orada yazmış. Burada yazmışsan böyük 14, yani cavabı ne yazmışsan? Yani cavabı 14 yazmış. 14 yazmışsansa problem yok. 77. Baba göre burada ne deyim? Y burada X. Mesela böyle bir şey verir. Bura 1, bura 1. Yani uşaqlar yazıblar ki A üstə gəl, B üstə gəl, 3 S-ni tap. A üstə gəl, B üstə gəl, 3 dənə S-ni tap. Ümumiyyətlə, mən S-ni avtomatik bilirəm mənim. S buradır. Y-ni kəsən Y. Bu heç. Ancaq bizim növbəti addımız. Funksiyamız özü AX kvadrat üstə gəl, BX üstə gəl nə şəkildədir? S şəkildədir. Bu funksiyanın, baba bu nöqtənin koordinatı nədir? Bu nöqtənin koordinatı 1, 0. Yəni x-in yerinə 1 qoyacağam nə deməlidir? 0. Yəni a vur 1-in kvadratı, üstə gəl b vur 1, üstə gəl s nəyə bərabər olmalıdır? 0-a. Onda belə çıxır ki a üstə gəl b üstə gəl s özü nədir? 0. İndi baxın qayda misala. Məndən nə soruşublar? A üstə gəl b üstə gəl 3 s. Bunu yazıram a üstə gəl b üstə gəl s üstə gəl 2 dənə s. 3 s-ni parçalayıb s üstə gəl 2 s yazıram. A üstə gəl, B üstə gəl, S nə verir mənə? Bu 0-dır. S də 1 idi. 0 üstə 2 vur 1 gəldi. Belədir ki, bu da 9-cu sinifçi uşaqlar yenirəm. Sual elə çətin deyil, amma məntiqi ola bilər işləməsin. Və görür ki, bizim də tərəfəmiz onu çıxardırmıyor. Cavab işidir. Yaxşı, sonraki. Sonraki. Ümumi izahat vaxtına baxın, biləcəyik ki, çətinmiş yoxsa sadə edir. İşte, ümumi izahat vaxtına. 78. Ne istəyir bizdən? 16'da yol 16'da 7'sini təmir eləyəndən sonra 77 kilometr hələ təmir olunmamış yol qalıb. Nə aydındır ki 16'sından 7'sini təmir eləmişəmsə, qalıb yolun 16'sından 9'unu daha doğrusu təmir eləmişəmsə, 16'sından 7'si qalıb. Və o təmir olunmayan yol 77 kilometr. Yəni yol özü nəsə hissədən ibarətdir? 16 hissədən onun 9x-i nə edir? Təmir olunub. 7x-i neynə bir? Təmir olunmayan hissəyə nəsə verirlər? 7x deməli 77-dir. X 11-dir. Bütün yol istəyirlər. Bütün yol 16-nı vuracaq. 11-ə nə qədər edəcək? 176. Söv. Keçdiyi növbəti. 100 yapacağım mən. Bəli, 176. 79. Keçdiyi. Burada nədən söhbət gedir? 9 üstündə nə? 2-də 1.
üstte gel 0.25 üstünde menfi 1, üstte gel 32 üstünde 0.6. 9 nedir? 3'ün kvadratı üstünde ne? 2'de 1. Üstte gel. %25 şu anda. %25 ıksak geçsem ne demeydi? 4'te 1 üstü menfi 1. 32 2 üstü 5 üstü 0.6. Üst üste vurulur şu anda. 2'ni vurursam 2'de 1'e. 3. Ədədin üstünde menfi 1 varsa bunlar yerine ne inir? Dəyişir edir 4. Üstte gel 2 bu 5'i vururam 0.6'ya. Kub. 2'nin kubu ne kadar elədi? 8, üstte gel 4. Neçə elədi? 12, 15. Bu da aldı 15. Bu da belə bir sual. Sonra, ölçüləri 6, 8, 10 olan düz buzalı palipetin həcmini tap. Bunun üstündə nələndə tapardı? Biz bunu bilirik. Həcmin üstü nədir? A vur, B vur, S edir. 8 vur, 6 vur, 10. Nə qədər elədi? 480. Bu da elə bir ağır sual deyil. Əfsuslar olsun, bax 81 bizdə yazılmıyor, bu da yazılmıyor. 81 bu tipdən dəqiq bir neçə dəfə məndirmişəm. Tipin özü yox, misalın özü bilmişəm. Onu yazmışam, mən bilmişəm. Harasını yazmışam? Sağda yazmışam. Görmək. Cavabı görmək. Buranı veriblər 30. Buranı veriblər neçə? 24. Buradakı buzağı istəyirlər. Biz bir neçə dəfə demişik ki, bura bu ikisinin cəmidir. Bura 54. Bura isə bunun iki qatıdır. 108. Oranı 54 dur. Başarılı. Gedir oraya misal. Bu da oldu bizden eser. Sersen. Hər keçliyin düşüyorlar açıq suallara. Buradan belə deyil, birazdana bəli, əvvəlkindən birazdana çətindir. Amma nəzərə alsaq ki, arada vaxt fərqi də var idi. Birinci qrup daha tez imtihan vermişdi. Elə də böyük bir fərq yoxdur. İlk kəsə görə açıq suallarını söhbətlərə gelir. Şirkətin mühafizə işində çalışan işçilərdən Namiq müəyyən saat gündüz vaxtı, Qurban isə müəyyən saat gecə vaxtı növbədə dayanır. Namiq hər saatda 70 manat, Qurban isə hər saatda 45 manat qazanır. Həm, bu iki işçi bir sutka ərzində 14 saat növbədə qaldıqlarına görə cəmi 510 manat əldə edirlər. Namiq gün ərzində neçə saat növbədə dayanır, məsələn, təhlükələr sistemi qurmaqla həll edir. Məhz təhlükələr sistemi qurulmalıydı. İnşallah bu sual mənim sınavlarımda var, özü var. Özü var, göstərərəm mən bunu. Bu sualın özü var bizdə. Şirkətdə deməli Namiq var, bir də Qurban var. Biri saatə 30 manat qazanır, biri saatə 45 manat qazanır. İkisi birlikdə 14 saat işləyir. Yəni, tutaq ki, Qurban X saat işləyir. Namiq Y, yəni Namiq Y, X götürək. Qurbanı Y. Bunlar ikisi birlikdə 14 saat işləyir. Namiq hər saatda 30 manat qazanır. Qurban hər saata 45 manat qazanır. Qurban axı gecə işləyir daha çətin. Və ikisi birlikdə 510 manat qazanır. Sual olunur ki, Namiq gün ərzində neçə saat növbədədir? Yəni, Namiq istəyirlər. X-ı. Elə bir təhlük qurmalıydınız. Bilməyəm, daha qurmuşsan, qurmamışsan. Amma sual elə çətin deyil. 38. Bunu Y-ə aparmaq istəyirəm, axı, düzdürmü? Mənfi 45-ə vuraq. Olsun mənfi 45 X, çıx 45 Y, 14-ü 45 edir ki, burası 180, o da 450. 550, 630 mənfisi ilə. Burada 30 X, üstə gəl 45 Y, 510-dur. Toplasaq, mənfi 15 X bərabərdir mənfi 120-yə. X də bərabərdir, bunu buna böldük. 8 saat. Bu, belə bir şey yazılmaq. Tak. Keçdik növbətiyə 83. Bizdən nə istəyib? ABCD poliqramının A bucağının tənbələni BC tərəfini B təpəsindən başlayaraq 3 böl 2 nisbətində bölüb. Uşaqlar, burada biraz ağlarını çıxarmıyorlar. 82 vaxtı ikən 11-ə düşür məsələn. Sınavlarında da mənim 11-lərin içində vermişəm. Bu 83 lirə oradan. 83 lirə mənim sınavlarımdan da, amma 11-lərə verdiyim sınavlardır. Yadma sınavlarda demişəm, amma bunları 11-lərə verdiyim sınavların içində bunlar. A, B, S, D poliqramı verilib. A uzağının təmbələni çəkilib. Bu təmbələn isə nədir? B
Bura alfa alfadır. Deməli BC tərəfini B nöqtəsindən başlayaraq 3-ün 2-yə nisbətində bölürük. Bura 3x-dir. Bura 2x-dir. AB 18-dir. Perimetr tap. Nə etməliyik? Bir addımda söhbət qurtarırdı. Burada nə var? Z. Bura alfadırsa burada nədir? Alfadır. Bunlar eyni olmalıdır. Ardınca. Bunların ikisi alfadırsa burada alfanın qarşısı nəsədir? 18. Onda bu alfanın qarşısı nəsə olmalı? 18. Deməli bu 3x nəsədir? 18-dir. Onda x-in biri 6-dır. Burada 5x-dir. Deməli bura nəsədir? 30-dur. Perimetrinizi tapılır. 2 vurulsun. Daha üstə gəlir. 2 vurulsun. 18 üstə gəlir. 30, 48, 48-də 2 vurduq. Var da yəqin kimi. Üzrün. Açıq sualı. Keçik 84-də. Axta yarım kimi. Düz yarım kimi. Belə yazmışsan? Axta yarım kimi. Hə, düz yazmışsın. Şöyə, buna da bal tam yetirəcək. Tam yetirəcək. Gördüm, gördüm, gördüm yazmışsan. Söhbə şey. Buradan bir dənə bunu yazmışsan aslında. Boşuna bakışmayalım. Hayır, ayrı ağrısın. Hayır, ayrı ağrısın. Buna tam veriyoruz. Keşik. Gördüm, gördüm. Buzalları da göstereyim. Ümit elə buradakini ona göstereyim. Keşik. Sonra. Nə çəkiblər burada? Deməli, A, B, S, D. A, B, S, D düz buzalısı formasında olan çərçivənin perimetri. Bunun perimetri 52 cm-dir. Və çərçivənin hər tərəfindən 2 santimetrlik 2 santimetrlik 2 santimetrlik neyləmişik? Kəsimlər aparmışıq, aha 2 santimetr içəri girmişik və çərçivənin hər tərəfindən 2 santimetrlik saxlamaqla şəkil üçün ayrılan hissənin sahəsi buranın sahəsi neçədir? 84-dür. Ümumi çərçivənin sahəsini tapır. Deməli, ABC cüzdanı formasında olan çərçivənin perimetri. Bunun da perimetri neçədir uşaqlar? Deyək ki, bu burası x-dir, burası nədir? Y-dir, bilmirəm. Buradan 2 kəsdim. Buradan 2 kəsdim. 2-2 kəsəndə nə qədər kəsindim? 4. Bura nə qədər oldu? X çıx 4. Daha doğrusu, bura yox. Bura Y çıx 4 oldu. Bu tərəf X çıx 4 oldu. Bu bir. Razı mı? Ümumi uzunluğu x. Digər tərəfdən bunu perimetri nəsə verə bilər? 52. Onda belə çıxır ki, perimetri nəsə alırdım? 2 vurulsun x plus y. Bərabər nəyə? 52-yə. X plus y bərabərdir 26-ya. Deməli, x plus y bizə nəsədir? 26-dır. 10-dan. Sahəni nəsə alırıq? N-i vururuq uzunluğa. Yəni, x çıx 4 vurulsun, y çıx 4 bərabər olan nəyə? 84-də və onda belə alırıq ki, x-y çıx 4 nə? 4x çıx 4y üstə gəlir 16 bərabər nəyə? 84-də x-y çıx burdan bu 4-ü çıxaraq çölə x plus y üstə gəlir 16, üstə gəlir 84 x plus y-nin yerində nədir yanıq? 26 2-nə vurduq, 4-ü vurduq 26-yə nə qədər edək? 100 2, 104, 104-ün, çıx 104, x-y, çıx 104, üstə gəlir 16, bərabər nəyə? 84-də, mən 104-ün 16 gəldi, nə qədər edim onu? Deməli, qaldı burada 88, yox, 90, bəli, 88, x-y, 88 bərabər 84-də, x-y nəyə bərabərdir? 160, o da 12, 172. Düzdür mü? Hə, indi bizə nəyə soruşurdu orada? Çərçivənin sahəsidir, düzdür mü? X vuruydu, çərçivənin nəyidir? Sahəsidir. Nəsə aldıq? 172. Ancaq mən gördüm ki, burada bir dənə problem var. Hə, nə problem var? Bunun kvadratı nə qədər idi? Bunun kvadratı. X kvadrat. Üstə gəlinə. 2x-y, üstə gəlir y kvadrat. Nəyə bərabərdir bu? Deməli, bizə... Aha. X kvadrat. Toplayanda həm. Nə alacaq? Deməli, toplayanda 26 eləyəm. Buranda 172 eləyəm. Bu, hansı ədədlərdir? Hansı ədədlərdir ki, toplayanda nəyəsi? 26 eləsin. Tapaq da bu ədədlərdir. Necə tapacaq?
Vietnam'a girer. Toplayan da 26, buran daha 72. Nereye girer? 172. Viet terimine göre T kvadrat sır 26 T üstte gel 172 neye beraber değil? Sıfıra. Buradan D neye beraber değil? T kvadrat sır 4 daha sır. Yani 26 kvadrat ne dedi bu? 500 676 sır 170'in 4'e çıkın burası. 4'ü seçten o da ne? 8 Demeli. Ne kadar eriyiz? 680. Bunu 4'e vurunuyorum. 172. 170'in 4'e vurunca ne kadar eriyiz? 688. 688. Evet. Menfi nedir? Diskriminant. Kök yok. Kök yok. Helal de yok. Benim yazmam var mı? Bir de yok. Yok. X plus 20 neyse nedir burada? 26. X plus 20 neyse nedir? 172. Demeli toplayan da bu elemenli değil, buranın da bu elemenli. Demeli diskriminant topladık. Sırf 26 T üstte geliyor 172. 26 kvadratın üstünü taktım ben. 676. 172'nin 4'e vurdum. Bunu da düzeledim. Bir de bunun kalkülatından görüyorum. Kaç kısa vurdum. Diskriminant neyin adı? Menfi elemenli. Demeli böyle de değer. Helge de yoktur. Böyle helge de yoktur. Böyle helge de yoktursa böyle sıkı çıkıp düz buzağı yoktur. Böyle bir düz buzağlı yoktur. Böyle bir düz buzağlı yoktur. Bu ümumiyyatla pisti. Bu kim yazdı? Kim tertip edeyim mi? Böyle bir düz buzağlı yoktur, yoktur. Hiç yaş olmadı. Hiç yaş olmadı. Yaş. Demeli azizlerim yani bu... Böyle bir düz buzağlı yoktur ve problem. Problem toplumun sevgisi ölümcül son. Toplumun sevgisi neyi yazıydı? Burada ne istiyorlar ondan? Sahneyi götürüp x'i burada girip her eset attı. 170'in tamam dayanacağı doğardan göre dedi hiç belerden yoktu. Görmeyiz hiç yerden. Hiç yerden görmeyiz. Bir. Yaş. Aziz talebelerim. Gelgin ki çünkü 172 yazı baba buradan yazı ama plus götürecekler. Sorusu için niye haradan bilirsen öyle plus götürecekler. Ben inanmıyorum ki doktorun senin ağzına gerek ki 172'nin tabandan sonra neylesin? Otursun fikirleşsin ki bağlansın da derdi ki toplayanı neyi? 26. Düz bölmüş adı her şeyi. Her şey düzgün. Buranın da 170. Böyle dediler yok. Bunu fikirleşmeyiz de. Bu bir. İkincisi de bunu fikirleşmeyiz de. Ve üstelik bu yazı hatta onu fikirleşse bile neyi yiyecek? Hayatından diyecek ki yergin ki neylemişim? Toplama vurmağı seferlemişim. Ne çıkamıyormuşum ben. İlişim kalacak burada. Ki neyse seferlemişim. Ve üçüncü böyle bir düz buzağlı yoktursa bu burada ne şekil? Bu iki mi az düz buzağlı şekil? Bu hansı düz buzağlı şekildi? Bir daha tekrarlayayım ama tertipçiye çok güzel bir sual vermeye lazımdı. Eğer böyle bir düz buzağlı yoktursa bu neyin şekil? Bu hemen düz buzağlı şekil değilse hemen düz buzağlı şekil değilse olmayan şekil oraya niye daha vermez? Bu neyin şekil? Yani kısası, şekil verilirse demem şu an düşünür ki böyle bir düzalı ne? Vardı ve cevabı 170'i götürüp yergin ki 170'i götürenlerin hamısına insaflı olup plus koyacaklar. Şimdi sağ olsunlar, sağ olsunlar. Ama bu sual artık ikinci nöbeni vurmak demeydi, ikinci nöbeni vurmak demeydi. Yani uşağların müeyyen listesi itirdim. Keşke 85'e, 85, görev burada nedir? Sohbet taparmayak. Ama yine de deyirəm, əziz tələbələrim, mən ciddi etirazımı bildirəm. Niyə bildirirəm? Çünki əgər belə bir düz buzağı, üst buzağı yoxsa bu nəyin şəkli deyil. Bunu cavab versinlər, mənə satsınlar, bu nəyin şəkli. 85. İki tərəfi 5 və 7 olan, üçüncü tərəfi natural ədəd, natural ədəd olan üst buzağlar içərisində. Deməli, bir tərəf neçədir? 5-li bir tərəf neçədir? 7-dir. Olan ədədlər içərisində ardıcıl olaraq təsadüfən seçilmiş 2-3 buzağı. Deməli, bir tərəf 5, bir tərəf 7 düşərlər. Deməli, bu tərəf nədir? Bunların cəmindən kiçik, cəmi nədir bunun? Fərqindən 2 böyük 2. Deməli, 2 ilə nə arasındadır? 17, 12 arasında. Deməli, belə 3 buzağların neçə nədir? Mümkün halların sayına baxaq, neçə nədir?
Ya bura 3'tü, ya bura nedir? 4'tü, ya 5'ti, ya 6'dı, ya 7'di, ya 8'di, ya 9'du, ya 10'du, ya da 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dene böyle 3 kutsal var. Yani 1 olabilir 7, 5, 3, 7, 5, 4, 7, 5, 5, 7, 5, 6, 7, 5, 7, öyle mi? Ha, şimdi ne istedik bizden? Tesadüfen ne bize ne seçilmiş 2 üç buzağından ardızıl olarak 2 tanesi olan 3 buzağlar içerisinden ardızıl olarak tesadüfen 2 tanesi seçilir ve bu 3 buzağlardan birincinin beraber yanında 3 buzağ ikincinin ise muhtelif tarafı 3 buzağ olması ihtimali. Demek ki aha fikirleşe göre ne yapabiliriz burada? Bu sualdan sonra artık biz fikirleşme şokunda yaşayırız. Demek ardızın ikisini seçmişim. Yol 1. Yol 1. Şimdi her iki yoldan işte. Yol 1. Fikirleşebilirsin üç buzağım var benim. Nasıl oldu mümkün altıların sayı? 9 tane ha? 9 tane. Ardızın ikisini seçsem. Demek birincini seçsem sonra ikinci. Diyeyim ki birinci seçtiğim ne olsun? Beraber yanlı. Birinci seçtiğim beraber yanlıdırsa onda bu 9 haldan bir 5 olsa beraber yanlı olur. Bir de 7 olsa beraber yanlı burada. 5, 5, 7. Beraber yanlıdır. Ya da 7, 7, 5. Yine beraber yanlıdır. 9 aldan meselesi 2'si. 9 aldan 2'si. Ardızıl indi ikincisini de seçmişim. İkincisini seçen de nesi olur bu? Vur. Nesesi kalır orada? 8'i. Ve o 8'inden de indi deyir ki beraber yanlı neylesin? Olmasın. Bunlardan biri kırılıyor, gelir. Daha hasta biri gelir. 5'e geçti, 7'yi. Nesi nasıl kaldı bunda? 1, 2, 3, 4, 5, 6, 7'si. Vur 7. Bu ile bu ihtisar 7. Nesi gelir burada? 4, onda 36'dan 7. Bunu böyle fikirleşmek olur. Çünkü 36 haldan 7'sinde. Birinci ne olsun? Beraber yanlı. İkinci ne olsun? Muhtelifler. Aha. Bunu ardızıl olarak ardızıl seçilir de böyle. Bunu göre permütasyonu da işleyebilirdi. Bu böyle bir yol böyle. Bir yolda gelip permütasyonu da işleyebilirdi mi? Burada növbenin farkı var da birinci, ikinci. Mənim 7 götürsələrək müxtəlif tərəfli olmuyor. 7 ilə daxil edəsən. Mən hamısını götürmədim. 8-dən nesəsini götürdüm? 7-sindən. 8-dən var 7-si. Bak ya bu, ya bu, ya bu, ya bu, ya bu, ya bu, ya da bu. Elədi mi 7? Ya da belə edəbilirdi. Mümkün hadisələri sayı. Permutasiya nesine neydi bize? 9 tane yedi. Nesnesini götürdük. İkisini. Permutasiya 9'dan 2. 9'dan 2'yi neyse hesaplıyoruz biz? 9 faktoryal böl bunların fermi. 7 faktoryal. Bu elin 9 bu 8. Yine böyle de kalsın. Bu 7 faktoryal. Aha. Elverişli halların sayı. Elverişli halların sayı. Permutasiya demeli biri olmalıdır. Burada permutasiya 1 olmalıdı ne? 2'den 1, bu, böyle de 2'den 1. Permütasyon burada kombinasyon hiçbir farkı mı yazılır? Permütasyon 2'den 1, bu. Permütasyon... O ne sene? 7'den 1. Biri isteyeyim benden olsun. Beraber yanlı, biri ne olsun? Muhtelif. Yani 2 tane beraber yanlı mı var? 2 tane neyi var? Muhtelif. Ama burada permütasyon yazmak doğru mu? Yok, doğru değil. Burada gelecek kombinasyon yazılır. Burada kamyonuza yazılır. Çünkü orada beraber yanlılardan hansını istiyorsan götür. Yerdeşmenin orada fergi yok. Aha. Onda bu ne olacak? 2 vur 7, 2 vur 7. Şu 14. Burada ne oldu? 14 böl 9 vur ne? 8. Bunlar da ihtisar 7. Burada ne geldi? 7, 4, 36, 7. Yani belli. Her iki usul keçerlidir ama burada da sen belə də yazsan. Bu da 9 olsa bu da alır. Da bana nətər fikirləşəcək 9 ki. Burada da özün permütasiya yazman doğru deyil. Düzdür. Permütasiyanı da yazsan cavab eyni şeyə gəlir çıxacaq. Məktəb proqramında heç bir permütasiya kombinasiyası keçməmiş. Belə yazırlar. Daha burada mı keçərlər? Bilmirəm məktəbdə sizə keçirlər, keçmirlər ama belə yazılır. Yəni qısası əziz tələbələr, ilk 2 sual boş ama 84, 85 nömrəli suallarda çaşmaq olar. Özür
Ciddi saçma olar. Mən də saça bilərdim. Məsələn bunda mən işə bilərdim. Rahat işə bilərdim. Sadəcə hiss elədi ki, belə bir ədəd yoxdur. Yaxşı, neçə dəqiqə getdi oradan vaxt? Bir dəqiqə baxa görə vaxtımız nə qədər idi bu izahlar hamısından? 35 dəqiqə. 35 dəqiqə. Yaxşı. Əziz tələbələr, deməli ümumi desək, 5 almaq üçün heç bir problem yox idi. 5 almaq üçün heç bir problem yoxdur. Bunu deyim ki, 5 üçün problem yoxdur. Amma 100-dən 100 yığmaq üçün, 100-dən 100 yığmaq üçün. Çox ağır məsələdir. Belə bir 9 varsa və bizim kanalda izləyicisinizsə və deyirsə ki, mənim, mən 100-dən 100 yığmışam və 100-dən 100-də o şərtlə ki, mən 172-ni görmüşəm, sonra diskriminatla fikirləşmişəm, görmüşəm ki, mənfidir. Yəni bu şərtlə. Yəni çox güman ki, kim ki 172-də dayanır, onlara tam bal verəcəklər. Yəni orada çox rəqizi girməyib, belə deyək, sıxmayıb. Kim ki, axırına aparmayıb. Ancaq, çünki belə bir adam var, gəl biz onlarla tanış ola bilər. Əlini sıxar ki, məsələn, Əsən 9-cu sinifdə belə bir tələbə var ki, neynir, riyaziyyəti bu qədər qəşəyin duyur. Yəni 5 almaq problemli deyil, amma son 2 məsələdə mənə görə 9-lar üçün ağır idi. Və keçən turdan açıq aydın ağırdı. Yəni belə bir düzbüzalı yoxdur məsələsi, açıq aydın ağırdı. Yaxşı uşaqlar, uğurlar və salam, dayanırıq.